Dağlıcı rayon sakini Gülöv Bərim ağır xəstəlikdən əziyyət çəkir. Anadan gəlmə qan xəstəsidir. Danışmır, gəzmir. İndi də gözləri görmür. Təcili gözləri əməliyyat olunmalıdır. Ağır dərəcəli qan xəstəliyidir. Qan axmaları olur. Dişindən, burnundan, diş ətindən, burnundan. Hədsiz dərəcədə qan axmaları olur. Demək olar, ömrünün çox hissəsini xəstəxanalarda keçir. Müalicələr alır. Başında sıxılmaları gedir. Müalicələr alır. İynə dərmanla yaşayır. İndi də təcili olaraq gözlərindən əməliyyat olunmalıdır. Gözlərin heç biri görmür. Çox əziyyət çəkir. Sizin köməyinizə ehtiyacı var. Yardım edin. Allah rızası üçün. Kömək edin.